أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي قال رسول الله صلى الله عليه وآله وسلم شعبان شهري ورمضان شهر الله فمن صام شهري كنت له شفيعا يوم القيامة صدق رسولنا صلى الله عليه وآله وسلم Allah'ın selamı olsun siz aziz, değerli, mühterem böylerime, azizlerime, Seyyid Peygamber evladları, seyyidlerimize ve aramızda olan ilmehli tələbə yoldaşlarımıza, müəllim qardaşlarımıza. Allahdan diləyək, Allah bu əzəmətli günü, bu gözəl, mübarək günləri, bildiyimiz kimi Peyğəmbərimizə nisbəti verilən Şaban ayındayıq və Şaban ayının ilk cüməsindəyik və əlavə fəzilət və şərafət baxımından Mövlud həftəsi ərəfəsindəyik. Öncə İmam Hüseyn əleyhissalamı, dünənləri Qəmər-i Muniri Bəni Haşim, bugünsə İmam Zeynül Abidin, dördüncü imamımız İmam Səccad əleyhissalamın mövlud günləridir. Həmi cümə günü münasibəti ilə, həmi Şəban ayının belə ilk cüməsi olduğundan və bu gözəl mövludlar münasibəti ilə bütün dünya müsəlmanlarını, əhl-i beyt sevərləri, siz əzizləri başda dövrümüzün, zamanımızın hüccəti imamı olan İmam Məhdi əleyhissalamı. Allahumma salli ala Muhammad. Həzrəti səmimi dildən, qəlbdən təbrik edirik. Allah bu ayı, bu günü, bu mövlud günlərini bütün bəşəriyyətə bizlərə mübarək qərar versin inşallah. Amin. Allah bizi dünya və ıqva Peyğəmbər və alı Peyğəmbərdən ayrı salmasın. Amin. Bir göz qırpımı belə onlardan bizi ayırmasın. Amin. Bəli, möhtərəm müsəlmanlar, möhtərəm möminlər, bugün sizinlə cümə xütbəsində Şaban ayının ilk günlərini və ilk cüməsini yaşayırıq deyə Şaban ayının fəziləti haqqında danışacaq. Əgər vaxtımız qalarsa, biraz bu mövludlarla əlaqədar da söhbət edərik. Sözümə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin bir kəlamı ilə başlayıram. Məhz elə bu kəlam mənbə olaraq Rozətül Vaizin kitabının 2-ci cildinin 402-ci səhifəsində qeyd olunub. Peyğəmbərimiz buyurur, Şaban şəhri, Şaban mənim ayımdır. Və Ramazan şəhrullah, Ramazansa Allahın ayıdır. Fəmən samə şəhri, hər kəs mənə nisbəti verilən ayda oruc olarsa, kuntu ləhu şəfiən yəvməl qiyamə. Mən özüm həmin şəxsə qiyamətin günündə, o çətin gündə ki, nə övlad atasına, anasına, nə ata-ana öz övladına, nə qardaş-qardaşına, nə dost-dostuna heç bir kömək edə bilmədiyi, insanın varı, dövləti, sərvəti, vəzifəsi, heç bir şeyi insanın köməyinə çatmadığı bir vaxtda məhz Peyğəmbərimiz buyurur ki, hər kəs mübarək Şaban ayında oruc olmuş olarsa, mən onun şəfaətçisi olaram, onun yardımına, dadına, köməyinə çataram. Səmimi itiraf edək,
Kim istemez ki peygamber kimi yaradılışın en üstün, en fəzilətli, en şərafətlisi olan onun yardımcısı olmasın, onun şəfaətçisi olmasın. Ona görə biz artıq mübarək Şaban ayının ilk günlərini yaşayırıq. Kimin boynunda qəza orucu varsa elə qəza niyyəti ilə, qəza orucu olmayanlar Şaban ayının niyyəti ilə çalışağın tuta biləcəyimiz qədəri oruc olaq. Çünki doğrudan da vaxt düşündüyümüzdən də sürətlə gedir. Bəlkə də bəzilərimizin başı işə, nələrəsə qarşı fərqinə varmır. Amma günlər öncə mübarək Rəcəb ayının ilk cüməsində Rəcəb ayının ilk cümə təbrikini edirdiksə, artıq bir ay Rəcəb ayı necə sürətlə getmiş, bugün mübarək Şaban ayının ilk cüməsini. İnanın, heç fərqinə varmadan da sürətlə, əgər Allah ömürdən vəfa qılsa, yaşasaq, qalsaq, ömürdən vəfa qılsa, bir də görəcək mübarək Ramazan ayının ilk cüməsini təbrik olaraq, yaşayaraq. Ona görə bu ömür fürsətdir. Fürsətlər buludlar kimidir. Əl-Furas kəs-Sahab. Nəhcül-Bəlağədə İmam Əli əleyhissalamın kəlimat-ı qisarında var. Fürsətlər bulud kimidir. Bulud bir yerdə dayanmır, hərəkət edir. Amma sən olduğun yerdən də keçəndə sənin başına onun sayəsi düşür, kölgəsi düşür. O düşən anda o kölgədən sən nə etməlisən? Faydalanmalısan və istifadə etməlisən. Ona görə bu ömür qatarı, karivanı sürətlə hərəkət eləyir. Sən istədin, istəmədin, o dayanacaqlarda gözləmə məntəqələrində o saxlayır. Yəni, bəzən insan ölmək istəmir, bəzən bu dünyadan köçmək istəmir. Amma sən istədin, istəmədin, mən istədim, istəmədim, o qədər önəmsəmir, o qədər əhmiyyət kəsb eləmir. Ona görə biz yaşayırıqsa, bu yaşadığımız mübarək Şaban ayından maksimum dərəcədə faydalanmalıyıq. Onun fəzilət və mənəvi tərəflərindən ruhumuzu qidalandırmalıyıq. Və biz Şaban ayında nə qədər mənəviyyat dolu bir günlər yaşamış olsaq, inanın, onun barını, onun bəhərini, meyvəsini Ramazan-ül-Mübarəkdə dərəcik. Çünki hədisdə necə qeyd olunur? Şaban mənim ayımdır, Ramazan Allahın ayıdır. Və məhz Şaban ayının adları mövzusuna keçəndə orada danışacaq, bu ayın adlarından biri də Şəhr-ü Cirandır, qonşu ayı. Hansı? Yəni, ilahi rəhmət ayının qonşusu. Aylar içərisində ona qonşu olan ay hansı aydır? Şaban ayıdır. Ona görə Peyğəmbərimiz buyurur ki, Şaban mənim ayımdır, Ramazan Allahın ayıdır. Hər kəs mənim ayımda oruc olarsa, oruc tutarsa, kuntu lehu şəfi'an yevməl qiyaməh. Qiyamət günü mən özüm ona şəfaətçi olaram. Mən Ramazanı demirəm, ölümə və kəfə billahi şəhidə. Sözümün səmmiyyətinə Allahımın şahid olması mənə yetər. Mən bu sözü nə görüntü olaraq, nə biraz söhbətə şirinlik qataraq deyə söyləmirəm. Allahımı şahid tuturam ki, mən nəinki Ramazana, heç bilmirəm bu Hüseyniyədə bu xütbəni bitirib özüm çıxacam, ya Allah canımı çıxaracaq, siz məni çıxaracaqsınız. Deyim, 38 yaşım var, ölüm hara, mən hara, cavan oğlanam, heç bir narahatçılığım yox, bir ağrıyan bir
bədən üzvüm yox. Amma ölüm nəfəsdən də yaxındır. Nəfəs qədəri yox ha. Nəfəsdən də yaxındır, bilirsinizmi niyə? Aldıq. Məyər indi kompüter texnologiya əsridir də, oratorların, natiqlərin mühazirə zamanı danışdığı yerdə tribunadan açdığının şahidi olmamısınızmı? Məyər çəkiliş gedə-gedə kadr, nəzərdə tutulan kadr bitməmiş atın üstündən, dəvənin üstündən ya olduğu səhnədə dünyasını dəyişən insanların şahidi olmamısınızmı? Danışdığı yerdə, xörək yediyi yerdə biz qısa bir ömrümüzdə bunların şahidi olmuşuqsa, dünya tarixində saysız nümunələr var bu barədə. Aldığımız nəfəs insan nəfəsdən ibarətdir də. Dərhər du nəfəsi du nimət darəd. Yeki kəşikdən, yeki buridən. Hər nəfəsdə iki nimət var. Nəfəsi almaq bir nimət. Vermək ikinci nimət. Aldın, verməyə, verdin, almaya bilərsən. Yəni, ölüm bu qədər bizə yaxındır. Ölüm bu qədər bizim peşimizdədir. Bizi təqib edərək bizim ardımızdadır. Ona görə uzun-uzadı xəyallarla yaşama. Mən sizi ümitsizliyə vadar etmirəm, amma reallıqla barışmağın tərəfindəyəm ki, uzun-uzadı arzularla ömrü hədər keçirtmə. Bu işim düzəlsin, belə edərəm deyə, Ramazan gəlsin, belə eləyərəm. Amma mümkündür Ramazan gələ, amma sən olmayasan. Heç ömrün ora gedib çıxmaya. Yəni, o savab və fəzilətləri sən bugün etmə, fiziyoloji baxımdan, fiziki baxımdan etmə imkanın varsa, et, sağlamsan, tut. Qəzaların bir vaxt gələr, yatağa düşərsən, Allah eləməsin, əldən, ayaqdan olarsan, içəlli də başı obursan, gec olar. Kaş sağlam olanda tutuydum deyə tutma imkanların ola-ola ötürdün, hələ cavanam, vaxta var, edərəm, tutaram, qılaram qəzalarını, amma mümkündür ki, bir həddə gəlib çıxsın ki, onları gerçəkləşdirə bilməyəsən. O səbəbdən indi Şaban ayının ilk günləridir. Sən deyəsən ki, bu sabah fəzilətlər ki, eşidirəm, hələ Şaban ayının bitməsinə 25 gün var. Məsələn, bugün 5-idir, misal olaraq 6-sıdır, hələ biri 25 gün, 24 gün ayın bitməsinə var, edərəm. Belə eləmə. Ona görə eləmə ki, bizim 24 gün qalacağımız bəllidir, həyatda olacağımız bəllidir. Və bu ayın adlarına gəldikdə, hədisdən göründüyü kimi, Peyğəmbərimiz ki, buyurur, Kuntu şəfiən ləhu yevməl qiyamə, qiyamət günü bu ayda oruc olana özüm şəxsən, rəsmən şəfaətçi olaram. Bu ayın bir adı da bu hədisdən iqtibas edilərək, şəhru şəfaət ayı qeyd olunur. Çünki bu ayda niyə şəfaət ayı? Həm həmin hədisə əsasən, həm də digər yerdə hədisdə varımızdır Vəsail-i Şiə 7-ci cild 381-ci səhifəsində bu hədis keçir ki, İnnəmə sümmiyə Şaban şəhru şəfaət. Şaban ayına niyə şəfaət ayı deyirlər? Cavabı budur ki, Liənnə rusuləkum yəşfəu li kulli mən yüsəlli aleyhi fihi. Bu ayda hər kəs Peyğəmbər və onun ailəsinə səlavat göndərsə, Peyğəmbər alıb, Peyğəmbərə səlavat çəkədər. Hər kəs bu ayda oruc olsa, bu ayda Peyğəmbər və onun ailəsinə səlavat göndərmiş olsa, Peyğəmbər həmin şəxsə şəfi olar, şəfaətçi olar deyə, bu hədislərdən iqtibas edilərək əldə
qənaət budur ki, bu ayın bir adı da şəfaət ayıdır. Digər ayın az öncə qeyd etdiyi Şəhrü Ciran, qonşu ayı, yəni rəhmət ayına, bərəkət ayına, məğfirət ayına, Allah ayına qonşu olduğuna görə bu ayın bir adı da nədir? Ciran, qonşu ayı və Ğufran ayı da deyirlər, bağışlanmaq ayı. Çünki li'ennahu yughfaru fihi zunub. Bu bir aydır ki, bu ayda Allah bəndələrin günahlarını neyniyər, bağışlayar deyə Şaban ayının digər adı da hədislərdə Şəhrül Ğufran, bağışlanma ayı deyərək keçir. Bildiyimiz kimi bu ay qeyd etdik ki, Peyğəmbərimizin ayıdır. Hədislərdə varımızdır. İmam Hüseyn əleyhissalam buyurur ki, mən səmi'tu, ənə səmi'tu, ən əbil Əli ibn Əbi Talib əleyhissalam deyir, mən atam Əli əleyhissalamdan eşitdim ki, belə buyurardı. Mən samə Şəban məhəbbətə nəbiyyillah və təqarrubən iləllahi azzə və cəll. Əgər bir mömin, bir Allah bəndəsi, bir müsəlman Şaban ayında Allah nəbisinin, rəsulunun sevgisini əldə etmək və Allah əzzə və cəllənin o yaxınlığını əldə etmək üçün oruc olarsa, əhəbbəhullah və qarrabəhu min kəramətihi yevməl qiyamə və avcəbə ləhul cənnə. Allah həmin şəxsi sevər və öz kəramətinə yaxın edər və qiyamət günü Allahın sevimli bəndələrindən və Allahın kəramətinin aid olduğu insanlar cərgəsində olar və behişti, cənnəti həmin şəxsə vacib edər. Bir sözlə, əzizlər, bu ay büsbütün mənəviyyatla, fəzilətlə dolu olan bir aydır. Bir hədis də Peyğəmbərimizdən oxuyum. Ağa Rəsulullah buyurur, bu hədisdə Vəsailü Şiə 7-ci cil 366-cı səhifədədir mənbə olaraq, mədrək olaraq. Buyurur, mən samə səlasətə əyyamin min şəhri qilə ləhu istənifil əməl. Əgər mənim ayımda, mənə nisbəti verilən ayda, yəni bu ayda, Şaban ayında, hər kəs 3 gün oruc ola bilsə, fərq eləməz bunu əvvəlində, ortasında, axırında, ya ara verərək, ya ardıcıl olaraq hədisdə qeyd olunmadığına görə, ay ərzində, ay içərisində 3 gün hər kəs oruc olmuş olsa, Ağa Rəsulullah buyurur ki, həmin şəxsə deyilər ki, əməlini, yəni sən bütün etdiyin bu əməllə günahlarını bağışlatmısan, istənifil əməl, yəni yenidən başla, bu mənada ki, artıq günahları bağışlanmış olar, sıfırlanar, sanki yeni dünyaya gəlmiş bir uşaq təki, insan təki. Ümumilikdə biz bildik ki, bu ayda oruc olmağın ilk olaraq ayın əməllərindən oruc olmaqdır. İkinci tövsiyə olunub ki, bu ayda çoxlu istiğfar eləmək. Çünki Ğufran ayı, bağışlanmaq ayı, istiğfar ayı adlandığından hədislərdə varımızdır ki, hər kəs bu ayda Əstəğfirullahə və Əsəlühü Tövbə oruc ola və bu zikri deyə. Əgər eləyə bilsən 70 dəfə nə gözəl və yaxud elə təsbih əlində gedə-gedə, hamımız da bilirik də bu zikri, həmd olsun. Əstəğfirullahə və əsəlühü tövbə. Allahdan bağışlanmaq diləyirəm və tövbəmi qəbul etməsini istəyirəm. Yəni, Allahım, günahlarımı bağışla, tövbəmi qəbul et. Elə öz dilimizdə də mənasını da deyə bilərsən. Qeyd olunur hədislərdə ki, Ləvkanət zünubukə ədədə nücumis səma. Oruc olaraq bu zikri deyəsən, Ləvkanət zünubukə ədədə nücumis səma.
Əgər sənin günahının sayı göyün ulduzları tək ola, elm bu qədər inkişaf etməsinə rəğmən hələ də elə ulduzlar var ki, onu kəşf edə bilmir, onun haqqında məlumat əldə edə bilmir. Əgər göyün ulduzları qədər, və qataril əmtar, yağışın damcıları qədər, həm də olsun hal-hazırda gecə saatlarından başlayaraq, bölgəmizin, respublikanın istənilən dilbər guşələrində, bölgələrində və xüsusilə paytaxtımızda yağış yağmağa davam etməkdədir. Hansı cihazla, hansı bir texnologi, fiziki baxımdan, bir qurğu ilə, aparatla bu yağışın, yağan yağışın damcılarının sayını hesablamaq olar? Mümkünsüz bir şeydir. Yağışın sürətindən, sən elə bilirsən, elə bir borudan, bir kanaldan su axır. Amma elmi ispatlar onu göstərir və həqiqəti ortaya çıxarmış ki, onlar o qədər sürətlə gedir ki, damcı bir-birinə dəymir. Amma halbuki onlar bir-birinin damcı. Əgər məktəb illərimiz yadımızdasa və yaxud indi o fizikada o qanunlar izah edilərkən, məsələn, bir vedrədə suyu sürətlə fırladığıda, hətta dikdə qaldığıda belə o yerə tökülmür, dağılmır. Bunların bir elmi izah tərəfləri var. Və yağış da həmçinin, biz onu bir borudan, məsələn, navalçadan necə su axır? O cür görürük. Amma onlar bir-birini təqib edərək ardıca damcı şəklində yerə düşür. Hədis şərifdə qeyd olunur ki, Ləvkanət zünubuka adədə nücumi səma, əgər göyün ulduzlarının sayı təki, və qataril əmtar və yağışın damcılarının sayı qədəri, və varaqil əşcar, əgər ağacların yarpağı, nə qədər ağac, nə qədər yarpaq, və adədir rəmli və sara və qum səhrasında qum dənəciklərinin sayı qədəri və əyyami dünya və dünya günləri Uca Rəbbimiz Həzrəti Adəmdən indiyənə qədər bu yaradılış, bu dünya ki var, bunun dəqiqliyi ilə günün, saatin hesablamaq mümkün deyil axı. Deyir, əgər dünya günləri qədər belə olmuş olsa, etdiyin günahın sayı, Lağafar tuhaləkə. Uca Rəbbimiz buyurur ki, mən onları sənin üçün nə edərəm? Bağışlayaram. Doğrudan da bizim mərhəmətli Allahımız var. Mehriban Allahımız var. Yetər ki, günahımızı etiraf edib, üzrxahlığımızı diləyək, işimizi yüngülləşdirək. Allah o varlıqdır ki, mənim etdiyim günahlara görə məni bağışlasa, onu kimsə mühakimə eləməz. Niyə bunu bağışladın? Bu günahı eləmişdi, niyə bunu əff elədin? Yəni, yeganə varlıqdır ki, onun əff və mərhəmətinə görə ondan sorğu sual edən olmaz. Və İmam Əli əleyhissalamın Kümeyl duasında belə bir dua keçir, mənası, tərcüməsi bundan ibarətdir ki, Allahım, bağışla o bəndəni ki, onun duadan başqa heç bir şey yoxdur. Yəni, mənim bir əməlim yoxdur ki, deyəm Allah, mən sənin üçün bunu eləmişəm. Əgər namazımızdırsa, demirəm, əstəxfirullah qəbul deyil, qəbul eləyən Allahdır. Bəzən görsən, namazda fikrimiz harda olur, bir özümüz bilirik, bir Allahımız bilir. Namazda belə dünyadan qopa bilmirik, namazda belə qırla bilmirik. Bəzən üçdən dörddə çaşırıq, bəzən qılıb qutarandan sonra deyirsən, neçə rəkət qıldın, heç özün də bilmirsən. Demirəm, həmişəki halım belədir. Yox, amma səmimi itiraf eləyək, bu hallarla rastlaşırıq da. Bəzən o belə axtarıb tapa bilmədiyi namaz üstündə tapırsan, yadıva düşür, filan kəsə filan sözü demirsən, filan kəsə nəyisə verməlisən. Belə başa düşməsin, əstəxfirullah, mən demək istəyirəm, bütün qılanların halı budur. Elə mən özümü deyirəm. Bütün ibadətlərimdə tamamilə dünyadan təcrid olam, yox, Allahım şahiddir də, yəni halıma.
Ona görə səmimanı, acizanı etiraf eləyək. Yəni, namazımızı desək, namazımızda belə. Orucumuz olsa, oruc olanda gərək bütün üzvümüz ki, oruc olsun. Amma görürsən, oruc ağza yenə xoşa gəlməz, nalayiq ifadələr işlədir. İnşallah ki, sən eləməzsən, amma olur da, görürsən, oruc ağza yenə yalan danışır. Deyir ki, Allah bağışda da işimiz bitirdi ki, yalan danışmasam işim gedmir. Özünə də biraz neynir elə? Haq da qazandırır. Yəni, əgər orucumuza baxsaq, gözün haqqını əda eləyə bilmirsən, naməhrəmə baxırsan, naməhrəmlə danışırsan, qulağın haqqını əda eləyə bilmirsən, musiqiyə qulaq asırsan, biri qeybət eləyir, ona ayaq verirsən, doğrudan heç mən gözləməzdim o belədir, heç bilmirsən, ha? Amma onun biraz da qeybət eləməsinə şərait zəmin yaradırsan. Yəni, istəyirəm, deyəm ki, əgər namazımızdırsa, namaz belə, orucdursa, oruc da belə. Yəni, dərindən düşünəndə, təfəkkür eləyəndə, elə bu sözün ağırlığını adam həzm eləyir ki, Allahım, Allahım, mənim bu halıma məni bu cür qəbul et ki, mənim duamdan başqa bir şeyim yoxdur, yəni bir əməlim yoxdur, deyəm ki, bu əməlimə görə məni bağışla. Ona görə sözümü xülasələşdirirəm. Buyurur ki, əgər sənin etdiyin günahlar göyün ulduzlarının sayı təki, yağan yağışın damcıları təki, ağacların yarpağı təki, qum səhrasındakı qum dənəcikləri təki, o qədər olmuş olsa, dünya günlərinin vaxtlarının sayı qədər olmuş olsa, ləğafərtu haləkə. Mən onları sənin üçün bağışlayaram. Və mə zəlikə aləllahi bi azizin bə'də siyamikə şəhrə Şaban. Şaban ayında oruc olub, istiğfar eləyib, Peyğəmbər və onun ailəsinə salavat zikr etdikdən sonra Uca Rəbbimiz buyurur ki, mənim bəndəm üçün bunu mən tərəfdən etmək çətin bir şey deyil. Allahdan diləyək bu ayın əməllərindən oruc olmaq, İstiğfar etmək, salavatı çox zikr eləmək və bir də sədəqə vermək. Hədislərdə qeyd olunub ki, hətta bir xurma yarısı qədəri də olmuş olsa, yəni bazarın bu Şaban ayının ilk günlərdir, bunlara riayət edək. Oruc olmaq, istiğfar etmək, əstəğfirullah və əsəlhü tövbə, salavat zikr eləmək, bazardığın qədər Peyğəmbər və onun ailəsinə çoxlu salavat zikr elə. Dördüncü əməl Allah yolunda sədəqə vermək. Bu dördünü bu ayda çalış, nə qədər hansını bir qədər qüvvə eləyə bilsin, edəsən. İlahi Pərvərdigara etdiyimiz duaları bizdən ali dərəcədə qəbul etkinən. Cümləmizə həlal, minnətsiz ruzilər nəsib elə. İlahi Pərvərdigara, bizlər etiraf edirik, özümü deyirəm, əli boş, üzü qara günahkar bəndələrik. Allah günahlarımızı bağışlamamış, bizi dünyadan aparma günə. İlahi Pərvərdigara, dualarımızın qəbul olmasına mani olan günahlarımızı bağışla günə. İlahi Pərvərdigara, sən rəhman, rəhim olan Allahsan, mütləq qüdrət sahibisən. Allah səni öz izzət və cəlalına and veririk, izzətimizi, hörmətimizi əlimizdən alma günə. Allah bütün ailələri bir-birinə səmimi, mehirban, sədaqətli qərar ver günə. İlahi Pərvərdigara, heç bir ailə başçısını, xüsusilə atanı, ananı, öz balaları yanında xəcalətli eləmə. Allah cəmiyyətimizi, xalqımızı bir-birinə rəufi, mehirban et günə. Allah dini İslam'a kuvvet ver günə. Amin. Dinin düşmənlərini məhvinə bud et günə. Amin. Allah qəlbimizdə olan hacətlər sənə agah, sənə əyan, sənə söyləməyə nə hacət? Sən o varlıqsan ki, bizə şah damarımızdan yaxınsan, qəlbimizdən keçənlərə agahsan. Allah atıya, anıya, ailəyə, dosta, heç kimə deyə bilmədiyimiz qəlbimizdə o daşıdığımız
hacetlerimizi rəva etkinə. Amin. İlahi pərverdigara, mərizun mərizələrimiz, dərdi bilinən bilinməyən xəstələrimiz, xüsusilə aramızda olan əzizlərdən bəziləri söylüyür, həkim atamı, anamı evə göndərib ki, qonaq misalındadır. Amma yenə də ümidlərini üzmürlər ki, həkimlər həkimi Allahdır. Hələ də dua edərkən unutma deyənlər var. Allah, dərdi bilinən, bilinməyən, xüsusilə o iltiması dua istəyən əzizlərimizə, xəstələrimizə öz şafi adua, şifa verən adua xatir şifaya acil mərhəmət elə. Amin. Allah şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına səbir ver günən. Amin. Bizə əmanət qoyub getdiyi körpə balalarına sahib çıxmağı, onların qəlblərini ovundurmağı bizlərə o gücü, qüvvəti əta etkinə. Amin. İlahi pərverdigara canlı şəhidlərimiz olan qazilərimizə acil şifa mərhəmət elə. Amin. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla günə. Amin. İlahi pərverdigara övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olanlara oğul qız fərq eləməz, gözəl, əməli salih övlad verməklə onları sevindir günə. İlahi pərverdigara, məscidlərin təmir bərpa işlərində kimisi maddi, mənəvi, fiziki baxımdan kömək edir, dəstək olur. Xüsusilə ibadət etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscid ki, təqribən 2 aya yaxındır ki, təmirdədir. Allah o təmiri biz istədiyimiz kimi yox, özün istədiyi kimi başa vurmaqda bizə güc, qüvvət əta etsin. Amin. Kimin nə maddi, mənəvi dəstəyi, fiziki dəstəyi olmuş, Allah dünyadan köçənlərinə rəhmət, qalanlarına bərəkətli ömür əta etsin. Amin. İlahi pərverdigara, ilahi ədaləti yer üzərində bərpa edəcək sonuncu höccətüvün zuhurunda təcil etsin. Amin. Bizləri o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar verdin. Amin. Etdiyimiz duaların, bu xütbənin ruhumuzda, qəlbimizdə təsirinin olmasından ötürü Peyğəmbər və onun ailəsinə 3 ucalı sələvat zikr elə. Allahümme salli ala Muhammed.